Salam dostlar, aziz həmvətənlərimiz, soydaşlarımız, özür istəyirəm hamınızdan. Bu gözəl xəbərləri aldıqdan sonra biz həqiqətən çox həyəcanlıyıq burada da. Bugün sizlərlə mən Samir, Kanadadan Mirəli Mahmudzadə. Ümumiyyətlə, qərara gəlmişdi dünən axşamdan ki, biz çıxaq ümumi fonda olan hadisələrdən danışaq və Amerika Birləşmiş Ştatları, Kanadada yaşayan soydaşlarımızın bu aparılan vətən müharibəsinə, Qarabağın azad olunması əməliyyatlarına kənardan, yəni biz Azərbaycanlı kimi, diaspora nümayəndəsi kimi özümüzün yəni soydaşlarımızla bərabər vətənimizə olan borcumuz kimi, yəni buradan onlara dəstək olaq və dəstək olunmuş olunacaq işləri müzakirə eləyək bir sözlə. Çox sağ ol Mirəli, qəbul elədin qardaş bizim bu təklifi və bugün çox gecə, yəni bizdə gecə olanda sizdən 3 saatlı fərqimiz var. Biz daha bir xoş xəbər aldıq ki, Cəbrayıl şəhəri özü də və bir neçə kəndləri işğaldan azad olunub və Füzuli rayonunun düzü tam təsdiqi olunmasa da artıq TRT xəbər də yayımlayıb ki, Füzuli şəhəri də işğaldan azad olunub, amma gözləyək ki, tam rəsmi məlumat olsun, yəni ki, hələ onu tam tələsməyək. Dünən Madagiz, yəni ki, adı dəyişdirilək, su qovşan o bərpodur, əvvəlki adı bərpo olundu. Həqiqətən bununla bağlı xalqımızı təbrik edirəm, yəni ki, Mirəli də yəqin öz sözlərini deyəcək. Böyük qələbələrdir, inşallah hələ qələbə qarşıdadır, görsənən kimi. Ordumuz müvəffəqiyyətlə irəliyir. Və kənd və kənd, şəhər və şəhər itirilmiş torpaqları bərpa edirlər. Azərbaycan dövlət bayrağını da qürurla dalğalandırırlar. Bu fəxr edicidir. Buyur qardaş, səni eşidirik. Kanadada azərbaycanlılar necə hərəkət edir, necə dəstək olurlar, ümumiyyətlə vəziyyət necədir? Səndən eşitmək istəyirik. Xoş gördük Samir bəy. İcazə versəydiniz ilk növbədə bütün uca şəhidlərimizə Allahdan rəhmət diliyim və onların ailələrinə başsağlığı verim. Onların övladlarının qanı yerdə qalmayacaq. Azərbaycanın müzəffər və rəşadətli ordusu daha da irəli gedərək bizim 27 ildən çox bir müddətdə arzusunda olduğumuz bayraqlarımızın sancılacağı günü Kəlbəcərdə görəcəyik. O şəhidlərimiz də öz valideynlərinə o xoşbəxt anları yaşatdıqları üçün onların da ruhları bir daha şad olacaq. Mən icazə verin bütün Azərbaycan xalqını, başda Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandana sonsuz təşəkkür bildirim ilk öncə ki, yəni onun göstərişi ilə müzəffər ordumuz bir daha qeyd edirəm, dayanmadan, yubanmadan, yusanmadan, gecə-gündüz bilmədən, soyuq, külək, murovun qarını görmədən irəliləməkdədir və bizə bu sevinci yaşatmaqdadır. Bütün xalqımızı, millətimizi, sənadlarını bir-bir qeyd elədin. İşğaldan azad etdiyimiz kəndlərimiz üçün, şəhərlərimiz üçün, Cəbrayılımız üçün hər birini təbrik edirəm. Bu çox gözəl bir zəfərdir. Bu zəfərin hələ ilkin başlanğıcıdır. Bu zəfər qeyd elədiyim kimi, inşallah Dərəyələzdə də Azərbaycan bayrağı, Zəngəzurda da Azərbaycan bayrağı dalğalanacaqdır və Azərbaycan əbədiyyən, tarixən olduğu torpaqlarına yenidən qovuşacaqdır. Mənim demək istədiyim odur ki, çox sevincliyəm. Biz burada Kanadada dostlarımızla, orada necə deyərlər, ordumuzun, əsgərlərimizin, soydaşlarımızın təşəbbüskarlığı ilə biz də Kanadadan bazardığımız dəstəklə informasiya dövrü olduğu üçün buradan kontrataklara keçmişik. Yəni onlar ermənilər Twitterdə həqiqətən çox fəaldırlar, aktivdirlər. Biz də yaradılmış çox operativ bir qrupla başlamışıq fəaliyyətə. Yeni bir belə deyək də cəmiyyətlə fəaliyyətlər davam etdirilməkdədir. Bütün Azərbaycan cəmiyyətləri sıx bu vəziyyətdə sıx birləşərək Azərbaycan ordusuna dəstək olmaq üçün öz necə deyərlər, ataqlarını Twitter üzərindən, sosial mediyadan çatdırmaqdadır. Biz hal-hazırda Kanadanın millət vəkillərini, siz vurguladınız ki, orada ümumiyyətlə fəaliyyət necə gedir, mən istəyərdim ona biraz cavab verim.
Biz burada Kanada'nın milletvekillerle görüşmekteyiz. Çok silsileli devam edilen görüşlerimiz baş tutmaktadır. Buna ziyade Yahudi icmalarının rehberliklerle görüşmekteyiz. Onların medyası bizim hakkımızda məlumatlar ötürmektedir. Ve 90'dan artık sentyabr ayının 26'sına itibaren 90'dan artık Kanada'nın media qurumlarına məlumatlar gönderilir. Bu konfliktdə çünkü ermeni necə deyirlər, təxribatı bu ölkədə həqiqətən çox güclüdür. Onlar deyərdim ki, hər mətbuat orqanında bir ermeni adı görə bilərsiniz. Ona görə saxta məlumatları öz çalışdıqları yerdə dostluq elədiyi mətbuat orqanlarında yayımlamamaq üçün biz 90'dan artıq media qurumuna bu haqda məlumatlar göndərmişik və zəncilər olunub dəfələrlə. Onlara da xahiş olunur ki, xahiş edirik artıq dərəcədə bizim də məlumatlar yayımlansın. Hələ təzəyik, hələ nədir ki, bir 3 ildir, 4 ildir burada ciddi bir, necə deyərlər, o işimiz, fəaliyyətimiz başlayıb. İnşallah bu işimiz, fəaliyyətimiz yenə də davam edəcək və bu işdə eşitmirik kardeş. Ses gelmir. Özür istedim. Bu işlerimiz yine de bizim devam edecek. Biz MP'lerle görüşlerimiz, yani buranın milletvekillerine, parlament üzvlerine yine de öz görüşlerimizi, silsile görüşlerimizi devam edileceğiz. Azerbaycan hakikatlerini Kanada camiasına çatdıracağız. Artık Kanada'nın baş naziri başta olmakla belə deyək də, en məhsul şəxslərə kimi bizim məlumatları göndərmişik, onlara bir məktublar ünvanlanıb, Kanadanın Xarici İşlər Nazirliyi, Kanadanın müxtəlif MP-lərinə qeyd elədiyim kimi məlumatlar göndərilib, konflikt haqqında məlumatlar yenidən verilib, hansı ki bu məlumatlar iyul ayında bizim, belə deyək də, Azərbaycanın şanlı generalının şəhid olunduğu gündə biz o məlumatları vermişdik və biz yenə buna dönərəkdən məlumatlar verir və hər verdiyimiz məlumatı biz Twitter üzərindən paylaşırıq ki, bütün necə deyərlər, bütün bundan xəbəri olmayan Kanada camiyası da bundan xəbərdar olsun, bilsinlər ki, biz dayanmırıq, biz də Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün əlimizdən gələnin ən maksimumu etməyə çalışırıq. Çox gözəl, hamımızın fəxarətidir bugün Azərbaycan həqiqətən öz torpaqlarını işğaldan azad etməyə tam güc toplayaraq və bütün ordu heyəti, rəhbərlik, Ali Baş Komandan olmaqla hamı elə bir ki, sanki səngərdədir və mən orduya çağırılan Azərbaycanlı oğulların üzündəki simalarındakı o sevinç ifadələrini görəndə həqiqətən qürurlanıram, qəhərləndirəm həm də, yəni ki, heyf ki, biz orada deyilik, böyük məmuniyyətlə, yəni o gələn o təqdirdə çağırış, biz ona qoşulmalıydı, bizim borcumuzdur. Amma nə qədər ki, biz buradayıq, yəni ki, başqa ölkədəyik və buradan da bizim əlimizdən gələn və gəlməyən köməklər var. Yəni ki, təbii ki, vətən üçün hər nəyimizdənsə keçməli, mütləqdir bu. Amerikada da eyni qaydada, bilirsiniz ki, Amerikada daha çox Azərbaycanlılar həm çox yaşayır, biz bunu çox müzakirə eləmişik. Bir neçə təşkilatlar var və bir neçə birliklər yaranır və bütün hamının bugün arzusu Qarabağın azad olunması naminə aparılan işlərdir. Bilirsiniz ki, ermənilər illərdir Kanada'da olduğu üçün, deyirsiniz ki, orada Kanada'da göründü. Amerikada nə qədər bunların kök atıblar və istənilən media qurumlarına baxırsan, orada mütləq ya erməni olacaq, ya da ermənilərə xidmət edən bir kəs tapılacaq. Ona görə burada xəbərlərə, qəzetlərin hər hansı məqaləni verməkdə və yaxud xəbərlərə çıxartmaqda məsələni çox çətinlikdir. Azərbaycanı, yəni xeyrinə olan məsələni bir şeyə gətirmək çox çətin məsələdir. Amma olmayan bir şey yoxdur yəni həyatda. Onlar bunu illər də eləyiblər, amma biz Azərbaycan insanları, icmamız, diasporamız ki, son illərdə daha da fəal başlayıb işləri görməyə, fəaliyyət göstərməyə. Qısa zamanda inanıram ki, bir neçəlin, elə bəlkə də
kısa bir 2-3 yıl, 5 yılın ərzində düşünürəm ki, bu templə geçsə, yəni Kəbəsdən düşməsələr heç kəs, təbii ki, yaxşı nəticələr əldə oluna bilər. Yəni ki, Amerika kimi, Kanada kimi dünyanın ən böyük güc dövlətlərinə, iqtisadi və siyasi gücünə malik olan dövlətlərdə həm kongreslərdə, parlamentlərində, həm də dövlətin yuxarı top səviyyədə olan fəlsəfələr arasında Azərbaycanın təbliğatı genişlənəcək. Açıq elə bugün Amerikanın özü də hiss olunur ki, Azərbaycan apardığı mübarizədə, yəni ki, təbii ki, burada qüvvələr çoxdur, amma ümumi şeydə görünür ki, onların bu məsələyə qarışmaq, yəni ki, erməni tərəfini tutmaq belə niyyətləri hələ ki görsənmir, yoxdur belə bir şey. Düzdür, burada Jack Spear adlı bir erməni pərəs kongresmen qadın var, o yaman belə çox canfəşanlıq eləyir. Kongres ayın birində şey göndərib, təklif göndərib ki, müzakirə açsın, diskussion açsın ki, Azərbaycan və Türkiyəyə qarşı güya ki, erməniləri qırdıqlarına görə, ermənilərə təcavüz elədiyinə görə nəsə tədbir görürsün. İnanıram ki, Amerika qanunvericiləri özləri hər şeyi yaxşı bilirlər, yaxşı görürlər. Yəni, bu üçüncü tərəfin o məsələyə qarışması artıq mümkün olan şey oxşamır. Yəni, siyasi baxımdan Rusiyada görsənir ki, ermənilər hər vəsinə çalışırlar ki, rusları cərb eləsinlər. Görünən odur ki, müxtəlif variantlar axtarırlar və gəh deyirlər Yerevanın üzərindən Azərbaycan pilotsuzları sürür. Gəh deyirlər burada nə bilim Siriyanın terrorçuları gəlir. Hamısı yalan dolu, iftira dolu məlumatları yayırlar. Amma görürlər ki, işləmir. Yəni, bu mənasız bir şeyə çevrilir. Dünən də Los Angeles şəhərində axşam bilirsiniz ki, burada 101 saylı yol var. Ən uzun yollardan, böyük, belə iri yollardan biridir, freeway-dir. Oranı bağlamışlar ermənilər Los Angeles-də sağ və sol tərəfdə, hər iki tərəfdə. Yəni, orada da görsənirdi ki, Amerikalılar çox narahat olmuşlar. Yəni, çatdan görsənirdi komentlərdən ki, hətta mən komentin bir hissəsini kəsib yapışdırdım ki, Amerikalı, hələ mən birini qoydum orada, bəlkə yüzlərlə elə koment var idi ki, niyə yolu bağlayırsınız, siz kimsiniz ki, yolu bağlayırsınız? Yəni, emergency, yəni təcili işi olan var, xəstə gedə bilər, nə bilim, biri evinə tələsir, birinin uşağı ağlayır. Siz nə haqla bu şeyləri eləyirsiniz də? Yəni, Amerikalılar çox net və gözəl onlara sözlər yazdırlar. Yəni, bizim üçün maraqlıdırsan, burada gəlib ağlaşma qurmağın, ged ölkəmi qoruyansan, ged orada qorun. Sən burada nə gəlib yol bağlayırsan, sən kimsən ki, bizim həyat tərzimizi pozursan. Hətta bu səviyyədə söhbətlər gedir. Görünür ki, Amerika cəmiyyəti də, yəni onların o həmişə yaydığı kimi, o Amerikanlar bizə inanırlar. Heç elə zat deyil. Yəni, o tamamən nəyə qədər olan o xülyalardır, illusion deyirlər buna, illusiyalardır. Özlərinin beynində yaradıblar. Asadə Amerikalılara mən biz burada olanda söhbət eləyəndə deyəndə bunu deyirlər nə məsələdir. Bu son vaxtlar çox aktualdır axı. Soruşurlar bizdən də burada ki, Qarabağ nə məsələdir. İzah eləyirik, hə də çatmalısı da orada. Yəni, işğal eləyibsə çıxar. Xəritəni qoysan, göstərsən, deyir, yes, exactly. You have to do it. Yəni, bunun başqa adı yoxdur. Yəni, bunu kimə desən, o gün Əl Cəzirə kanalına biraz uzun elədim, qardaş, baxdan da keçəcəksən. Əl Cəzirə kanalına müsahibəsində prezidentin, Azərbaycan prezidenti İlham Əliyevin müsahibəsi idi. Müsahibədə yaxşı dedi. Dedi ki, Fransa, nə bilim, bu, onun havadarları, ürəyiniz belə yanır ermənilərə. Götün ermənilər aparın öz yerinizdə, yerləşdirin, özündən istəyir. Ver ona, müxtariyyat ver, dövlət ver, özün bilərsən. Mənə ağıl öyrətməyin. Yəni, bu sözündən biləsin ki, sən mənə yol göstərməyin, nəmək lazımdır. 27 ildir, 28 ildir danışıqlar gedir. Danışıqların da nəticəsi sıfırdır. 2003-cü ildən İlham Əliyev hakimiyyətə gələndən sonra, prezident seçiləndən sonra, üçüncü prezidentdir gəlib Ermənistana, Paşinyan. Bu lap gəldi belə, obisləri də vurdu keçdi o tərəfə. Yəni ki, Şuşada inaqurasiya keçirdir, qondarma Qarabağ arçaqlarıdır, nə idi, onun qondarma parlamentini ora köçürdür. Bax, provokasiyayla məşğulsan sən. Sənin əməlində sülh yoxdur. Və bilmirsən ki, bir gündə Azərbaycan ordusu rəhbəri əmrini verəcək ki, girin ora, nətə deyələr, o cəzalarını da verin. Görək indi necə olur, qardaş. Mən əminəm ki, siz də orada Kanadadan
Ben bilirəm ki siz parlamentçilərlə görüşürsünüz. Bu görüşlər barəsində də biraz danışsan yaxşı olardı. Görək necədir orada vəziyyət. Böyük məmnuniyyətlə. Çox həssas o məramlara, məqamlara toxunursan. İcazə ver, mən də elə sənin sözünə qüvvət bəzi o yuanslara toxunum. Bu separatçı rejimin belə deyək də o havadarları var da, bu Amerikadan idarə olunanlar, nə bilim Rusiyadakılar. Bunlar düşünürdülər ki, bu Paşinyan gələcək Ermənistana nə bilim demokratiya gətirəcək. Daha düşünmədilər ki, Paşinyan gələcək hakimiyyətə və Paşinyan gəldiyi ikinci ilində artıq iddiası olduğu o xülyalarında o fikirləşdikləri o Qarabağ Ermənistanındır söhbəti ümumiyyətlə dünyanın adını, yəni dünya üzərində bu termin ümumiyyətlə silinəcək. Nəyə görə? Çünki bir Paşinyanın siz demişkən etdiklərinə baxın. Sən durursan oğlunu göndərirsən ön cəbhəyə ki, mənim oğlum ön cəbhədə vuruşur. Sən elə populizm göstərirsən ki, burada sanki burada, yəni bunu siyasətdən anlayışı olmayan insanlar dərhal bilir ki, sən birbaşa olaraq öz insanın da daxil olmaqla hər kəsi provokasiya səsləyirsən. İkinci, gedirsən Şuşada qədəhlər qaldırırsan, qədəhlərində Şuşanı mərkəz şəhər kimi elan olunmağını istədiyini bir növ çatdırmaq istəyirsən. Sən kimsən axı ki, sən Azərbaycanın əbədi torpaqlarını adda belə türk mənşəli olan Xankəndi, Ağdam, Şuşa adlanan bir əraziləri sən öz ərazin kimi göstərmək istəyirsən. Və axırda da öz həyat yoldaşının əlinə hərbi forma geyindirib orada döyüşə komandası verdirək, əlində silahla sən sanki vətənpərvəri hissini öz əskərlərində doğurursan. Sən erməni xalqını, Qarabağda yaşayan ermənilərə daha da fəlakətə sürəsədin. İnsanlar öz balalarını sənin yolunda qurban verdilər, amma sənin heç sonuna da bir 20-25 gün qalıb qalmayıb. Səni Ermənistan xalqı elə didərgin salacaq ki, sən özün o səndən öncəkilər erməni xalqının gözündə sən gələndən sonra düşmüşdülərsə, onların o reputasiyalarını daha da qaldıracaqsan. Yer axtaracaqsan qaçmağa. Onda bəlkə Fransa sənə yer verər. O ki, qaldı Azərbaycanın şəxsi məsələlərinə qarışmaqla bağlı. Mənə də çox maraqlı idi. Bu İrana nə güc düşmüşdü? Bu Fransaya nə güc düşmüşdü ki, bunlar Ermənistanı bu qədər düşünürdülər? Bunlar əgər elə düşünən idilərsə, Fransa birincisi Əlcəzairdə etdiyi o genosiddən danışmalıdır. Birincisi ona özləri bir haqlarını qazandırmalı ki, bu genosid deyil, bunu sübut eləməlidirlər. İran neçə illərlə Azərbaycanın 17 milyondan artıq türkünü orada zülümlər altına salır. Bir ondan danışmalı ki, İran hansı rejimdən, hansı bir qonşuluqdan danışırsan ki, sən bu günləri sən yəni heç öz millətin tərəfindən sevilmirsən. Kanada'ya, Amerika'ya gedirsən, dünyanın hər yerində farslar yaşayırlar. Hamısı nəyin əlindən qaçıblar? Bu rejim Xomeyninin əlindən qaçıblar. Yəni bir sən öz dövlətinə sahib çıx, dövlətində millətinin sevgisini qazan, sonra gəl dur qonşu ölkəyə dəstək göstər. Qonşu ölkə deyə sənin xristiyan ölkəsinə verdiyin dəstək, qardaş Azərbaycan dediyin ölkəyə olan dəstəkdən qat-qat güclüdür. Sənin yollarını kəsən Cənubi Azərbaycanlıları sən həbsə atırsan ki, mən Ermənistana silah göndərirəm, onlar qarşısını kəsdi. Niyə edirsən? Marağın nədir? Qorxursanmı ki, birdən Qubadlıdan, Zəngəzurdan, Naxçıvanla birləşərlər, oradan da Cənubi Azərbaycan yol açılar? Yəni, bilirsin necədir? Bu siyasət bir oyundur, bu heç bir şey. Amma bu oyunda da biraz o, necə deyərlər, o pultu əldə saxlamağa bacarmalısan. Populizmin axırı yoxdur. Keçək məsələnin digər bir tərəfinə, hansı ki siz vurğuluyursunuz, heç şübhəsiz hər kəsə bəllidir ki, ermənilər Rusiyada, amma ən böyük diasporası özləri Livan desələr də, artıq Livan da fəlakətə uğradı, deyərdim mən. Böyük bazaları olan Kaliforniyadadır, Los Angeles-dadır. Amma olsun da bazaları. Bazaların olmağı deyil ki əsas. Bazıları illər zaten Amerika senatlarının pulla alırlar onları. Bunu dünya bilmirmi ki? Dünya da buna nə vaxtı susur. Bunu beynəlxalq təşkilatlar bilmir. Onlar da bilirlər, amma susurlar. Amma bu günlər görünən nədir? Sizin küçələrə çıxıb bağırmağınız deyil. Həmin hadisələr, onların o küçələrə çıxıb bağırmağı. Dünənlərə 60-70
maşından ibarət erməni korteci mənim evimin yanından bir 11 kilometr, 12 kilometr uzaqlığa kimi maşından getdilər. Görün nə qədər tərbiyəsiz millətdir ki bunlar. Mən heç zaman millətləri erməni belə olsa təhqir eləməzdim. Amma bunların adı üstündədir. Bunlar tərbiyəsiz və saxta millətdir. Bu millət yoldan keçənlərə qarşı qışqırırlar. Hətta yəni dostlarımızdan biri şahid olub, deyir yoldan keçənlərə üzr istəyirəm, tüpürüblər. Yoldan keçənlərə tüpürürlər. Sən kimsən axı yoldan keçənlərə tüpürürsən? Sənin bir sivil dövlətdə yaşayırsan, sivil dövlətin sivil vətəndaşına qarşı, yəni mədəni formada sənin münasibətin olmalıdır. Sənin bu aqressiyanı dünya statistikası zaten çıxardıb ki, Ermənistan 45% üzərində dünyanın ən aqressiv millətidir. Sənin bu aqressiyanı zaten statistikalar çıxardır. Sonuçta bir millətində bir mədəniyyət formalaşır ki, yaşadığın ölkə Ermənistan deyil, oradakı o vəhşilikləri eləməyin buna yeri deyil. Yəni, bu millət yəqin ki, bir gün zaman gələr, biz türklərin onlara verəcəyi dərslərlə mədəniləşəcək, formalaşacaq. İnşallah o zaman da heç uzaqda deyil. Azərbaycan Türk ordusu, Azərbaycan Türk ordusu çox böyük rəşadətlə vuruşur. Təsəvvür edin, mən Bakı ilə də danışıram. Biz yəni Kanada'da Azərbaycanlı olaraq ora öz dəstəyimizi də, maddi mənəvi dəstəyimizi də göstəririk. Maddi dəstəklərimizi göstərdiyimiz zaman təsəvvür edin, insanlar yubanmadan, yusanmadan hər gün Bakıdan Füzuliyə əsgər yataq dəstəri, yəni hər bir şey, onların nəyə ehtiyacı varsa, biz burada maliyyə dəstəklərimizi göstəririk. Onlar da orada çox sağ olsun dostlarımız eləyirlər. İnsanların gözündə təsəvvür edin, bir işartı var ki, mən də şəhid olum. Yəni bu şəhidli zirvəsinə çatmaq insanlarda o sanki böyük bir sevgidir. Yəni insanlar əvvəl ümitsiz idilər ki, bu torpaq alınmır, bu torpaq uğrunda. Mən özüm də ümitsiz idim. Nə yalan deyəcəm, özüm də ümitsiz idim sözün açığı. 27 il az bir müddət deyil. Mənim demək olar ki, ömrümün böyük bir hissəsidir. Mən görməmişəm o torpaqları, o torpaqlarda olmamışam. Amma valideynlərimin dediyinə əsasən Şuşamız var bizim, Laçınımız var, Cəbrailimiz var ki, bizim hansı ki, yəni min dənə İsveçrələrə deyək. Yəni səfaları ilə, gözəl təbiəti ilə. Yəni demək istədiyim odur ki, bunlar nə qədər də çalışsalar, biz də öz ordumuza bir vətəndaş olaraq borcumuzu verməkdəyik. İnsanlarımız da istər döyüşən, ön cəbhədə döyüşən əskərimizdən, zabitimizdən tutmuş, arxa cəbhədə Twitter davasında olan insanlarımıza kimi hər kəs bu işdə çox uğurla fəaliyyətlərini davam elətdirir. O ki, qaldı sizin sualınıza, MP-lərlə görüşəm. Qeyd elədiyim kimi, Yahudi icmalarının rəhbərləri ilə görüşürük. Çünki burada da həqiqətən Kanadada belə deyim də, Ermənistan dövlətinin Kanada parlamentinin, Ermənistan dövlətinin vətəndaşı olan adamların belə deyək, iştirakı mümkündür. Mümkündür deyən, yəni İştirak edirlər, yəni mümkünlüyü mümkünsüzlüyü deyil, iştirak edirlər insanlar. Erməni millət vəkilləri var, erməni millət vəkilliyinə namizədlər var, adamlar bu üzərdə işləyirlər. Təsəvvür edin, ermənilərin böyük əksəriyyəti Kanadanın o bələdiyyə binalarında otururlar, jurnalistika ilə məşğuldurlar. Bunlar sırf bu sahə üzrə. Yeni gələndə öz lobbyçilərindən də bunların Amerikada təşkilatlarının adı ANCA-dır. Burada da ANCC-dir, bu Kanadadakı. Yəni, bunlardan da maliyyə dəstəyi alırlar və saxta məlumatlarını yeridirlər. Biz maksimum dərəcədə, qeyd elədiyim kimi, maksimum dərəcədə bunların bu saxta məlumatlarının qarşısını almaq üçün yəni hücumdayıq. Biz heç zaman bir prinsipimiz var bizim. Biz təməldən də demişik, biz özümüzü müdafiə xarakterli, onlar elədilər də biz də özümüzü müdafiə də xarakterli deyil. Biz heç zaman da burada bu işi görməmişik. Biz birbaşa olaraq hadisə yerindən birbaşa o necə deyirlər reportajları təqdim edirik. Biz dəlillərlə, sübutlarla Kanadalıların qarşısına çıxırıq. Biz bunlar kimi vurulmuş tankları orada kardon vurub Azərbaycan ordusu deyə saxta məlumat vermirik. Biz bunlar kimi Azərbaycanın sivillərinə atəş açıb adını orada nə bilim bomba bazası var deyə biz belə saxta məlumatlar vermirik. Və yaxud da saxta
da məlumatlar kimi Azərbaycan təyyarələri heç üzərində uçmayaraqdan bunlar deyir ki, biz Azərbaycan təyyarəsini vurmuşuq, biz Azərbaycan PUA-larını vururuq. Yəni, necə tarix boyu yalançı olublarsa, bu günləri sosial mediada öz yalanlarını, iftiralarını atmaqda davam edirlər. Biz dönə-dönə, Ali Başkomandan da özü dəfələrlə vurğuladığı kimi sülhə səslədik, dəfələrlə onlara bu imkanları yaratdıq. Amma 27 ildə bunu üzr istəyirəm ifadəmə görə qanmayan millət, qanmayan bir dövlət rəhbərliyi layiqli cəzasını da zaman gəldiyində almalıydı. Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsinə əməl eləməyən bir dövlət özlərindən saxta bir necə deyərlər, ölkə bir, separatçı bir rejim orada özləri üçün bir əyalətlər mi deyim, Ermənistana birləşdirmək üçün bir cızıqlara trayektoriya mı deyim, fikirləşmək əvəzinə BMT-nin qətnamələrini əməl etsəydilər, sülhə gəlsəydilər, yəni bu daha yaxşı olardı. Biz də istəmirik onlar şəhid, yəni bizim əsgərlərimiz, bizim sıravi vətəndaşlarımız bu yolda şəhid olsun. Heç istəmirik ki, onlar da qırılsınlar, insandırlar da yaşasınlar. Amma bizim torpaqlarımızı bizə verərəkdən yaşamalıydılar. Mən onu öz Twitterimdə də deyirdim. Erməni valideynlərindən səslənirdim. Yəni bir Azərbaycan vətəndaşı olaraq ki, öz övladlarımızı, öz axmaq rəhbərliyimizin yəni təxribatlarına uymamağa səsləyirdim. İndi eşidən eşidirdi, eşitməyəndə Twitterimin altından mənə etirazlarını bildirirdi. Bildirirdilər ki, etirazlarını bəs biz siz sivilləri öldürürsünüz. Sivilləri öldürürsünüz deyəndə ki, bizim də sivillər bu günləri əsgər gedirlər. Həmin sivillər bu gün əsgər formasını geyinib gedirlər ki, öz vətənləri üçün mübarizə aparsınlar, müzadilə aparsınlar. Erməni valideynlərinə də müraciətdə bulunurdum ki, övladlarınızın ölməyini istəmirsinizsə, o torpaqları tarixi sahiblərinə verməlisiniz. Onlar eşitmirdilər. Yəni, mən bir sivil vətəndaş olaraq, Azərbaycan vətəndaş olaraq bunu vurğuluyurdum. Azərbaycanın da bir siyasi elitası var. Onlar da müraciət edirdilər. Amma bunlar səsimizə səs vermədiklər üçün biz də bu günləri bazardığımız qədər öz torpaqlarımızın müdafiəsində rəşadətli ordumuzla birlikdə davam edirik və inşallah da torpaqlarımız 18 oktyabra kimi, 20 oktyabra kimi, bu ayın axırına kimi tamamilə azad olacaq və biz istirahətə artıq Xankəndinə gedəcəyik, biz istirahətə artıq Şuşaya Laçına gedəcəyik və Kəlbəcərə gedəcəyik. İnşallah. Allah'ın izniyle. Burada bir Telegram'da ben hem izleyirəm, her an gəlir. Azərbaycan Prezidenti İlham Əliyevin çıxışı yəsən hal-hazırda gedir ya gedib qutarıbdır. Oradan bir neçə məqamlar paylaşırlar insanlar. Çox maraqlı şeylər və istəyərdim onlardan oxuyan biraz həqiqətən qürur verici anlardır ki, elə başda prezident olmaqla bütün vətəndaşlar bugün işğalçıların tamamən bir nəfər qalmamaq şərti ilə Azərbaycan torpaqlarından çıxmasını tələb edirlər və onun üçün vuruşurlar. Yaxşı, mən belə sözün əsrində vuruşurlar. Tamam, üzr istəyirəm, biz onu buyur. Zoom-da yayınlaya bilirikmi? Zoom-da əgər canlı yayınlaya bilirsəm. O sadəcə yazıblar, mən oxuya bilərəm. Yazılar gedir orada, onu belə şey edə bilmirəm. Hə, yəni dedim, əgər skrində mümkün idisə onu yayardıq. Birinci Telegram yanlarda baxarlar. Orada bir çox səhifələr var, siz girsəz orada görərsiniz müxtəlif həm fəal insanların səhifələridir, həm informasiya agentlikləridir filandır bu. Demək yazır ki, həm birinci yazıb bugün işğaldan azad olunan əraziləri istərdim deyəm, Cəbrayıl şəhərinin özü, Karxulu kəndi, Şükürbəyli kəndi, Yuxarı Maralyan kəndi, Çərəkən kəndi, Daşqəsən kəndi, Decal kəndi, Mahmudlu kəndi, Cəfərabad kəndi, Horovlu kəndi. Bu böyük bir ərazidir, yəni böyük qələbədir. Yəni bir daha biz xalqımızı təbrik edirik. Demək, prezident öz çıxışında səsləndirib ki, sən kimsən ki, bizə şərt qoyasan, çıx ortalığa, indi gedib çıxsan kimi gizlənmirsən. Mənim şərtim birdir, çıxsın bizim torpaqlardan, qoy indi desin Qarabağ Ermənistandır. Qoy indi çıxıb Azərbaycan xalqından üzr istəsin. Desin ki, Qarabağ Ermənistan deyil. Onlar elə bilirlər ki, biz işğalla barışacaq. İndi biz iti qovan kimi qovuruq onları. İndi deyir, vaxt verin. Nəyə vaxt verək? Vaxt verək ki, güc toplasın.
adam toplasın, bizə hücum eləsin. Paşinyan müharibə başlayandan zəng etmədiyi dövlət başçısı qalmayıb. Amma mən bir də olsun, bir dəfə də olsun heç bir təşkilata və dövlət başçısına zəng etməmişəm. Çox net və gözəl deyilmiş sözlərdir. Yəni, həqiqətən. Yəni, Sami bəy, bəli, buyur qardaş. Baxın, bu günləri ən çox sevindiyim tərəf bilirsiniz nədir? Müxalifətli, iqtidarlı bu günləri biz bilirik. Bu günləri türklər o mənfur PKK teröristlərinə, bilməm onların o bu günə şəhid verdiyi mənfur düşmənlərinə qarşı o necə deyərlər, müxalifətli, iqtidarlı necə mübarizə aparırlarsa, həmin o tendensiya sanki ötürülüb Azərbaycana. Bu günləri o sanki bizdə davam eləyir. Bu plan bizdə davam eləyir. Bu çox qürur vericidir. Qürur vericidir ki, başda Azərbaycanın... Çox qürur vericidir, təbii. Bəli, başda Azərbaycanın, o necə deyərlər, müxalif partiyaları, istər AKÇP-si olsun, istər müsavatı olsun, istər digər təşkilatları olsun, Avropadakı fəallar olsun, hər biri Azərbaycan ordusundan birlikdədir. Azərbaycan Respublikasının prezidentinin, hətta mən biraz belə ironik də olsa deyim, Azərbaycan Respublikasının prezidentinin Twitter üzərində paylaşacağı tweeti bəşər səbirsizlə gözləyirlər ki, onlar da bir onu retweet eləyib, like eləsinlər. bu çox belə qürur verir. Həqiqətən çox qürur verir ki, bu günləri müxalifətli, iqtidarlı biz Azərbaycan mənafiyi üçün, Azərbaycan haqqının boğulmaması üçün birləşmişik. Bir o ailə kimi ordunun qarşısında ön sıralarda fərqi yoxdur. Müxalifətindən, iqtidarından, onların övladlarından, onların övladları da ön cəbhələrə gediblər və bu günləri də öz mübarizələrini aparlar. Bu çox qürur vericidir. Və inşallah qoy o zaman gəlsin ki, biz yəni Laçında, Kəlbəcərdə, Şuşada, Qubadlıda, Füzulidə, Cəbrayildə, Ağdərədə, Xocavənddə, Xocalıda, Ağdamda, yəni işğaldan azad edəcəyimiz bütün torpaqlarda, bütün torpaqlarımızda da bir müxalifət nümayəndələrinin, təmsilçilərini bizim Milli Məclisdə təmsil olunduqlarını görək. Qoy Allah Taala bu mehribançılığı, bu necə deyərlər, bu öz daxilimizin məsələləri daxilimizdə qalsın. İnşallah. Bu nə qədər Azərbaycanın torpaqları azad olunacaqsa, bizim o səsimiz də dünyaya doğrulacaq və Azərbaycan da öz demokratiyasına daha da ön sıralarda davam edəcək. Belə olduğu təqdirdə mən də, özüm də, ailəm də, əzizlərim də yəni Azərbaycan Respublikasının prezidentinin, Ali Baş Komandanın əmrlərinə yəni belə deyək də, əmrlərinə tabiyik və onun dediyi göstərişlərlə də ordumuzun yanında sıx birləşərək istənilən cəbhədə getməyə hazırıq. İstənilən yaşadığımız ölkədə də edilən bir işlərdə canfəşanlıqla aktiv olmağa hazırıq və müəyyən səbəblərdən, yəni koronavirus olsun və digər problemlər olsun, ondan dolayı biz Azərbaycana bu günləri ön cəbhədə vuruşa bilməsək də qeyd elədiyim kimi, Kanadada bacardığımız bütün yerlərdə çalışacağıq ki, Azərbaycanı və Azərbaycanın ayrılmaz parçası olan Qarabağın adının dünyada tanıdılması və Azərbaycanın ayrılmaz bir ərazisi olduğunu hər kəsə çatdıraq. Təbiidir, bu bizim hamımızın bir nömrəli borcumuzdur və biz hamımız bir Azərbaycanlı olaraq vətənə olan sədaqətimizi və borcumuzu yerinə yetirməyə borcumuzdur. Bu bizim birinci vətən borcudur. Harada olmamızdan asılı olmayaraq. Yəni, Azərbaycanda olan bizim vətəndaşlarımız, soydaşlarımız, əzizlərimiz, cəbhədə döyüşən qardaşlarımız bilsinlər ki, biz hər an onlarla, yəni ki, biz buradayıq demeyin, yəni ki, biz burada gecələr yatmırıq. İnanın ki, gecəsi, gündüzü biz də bizim informasiya müharibəsində iştirak edirik. Yəni ki, bu erməni agressorlarının, bu dünya ictimaiyyətinə yalan falan yazdıqlarının qarşısını almaqla gecə gündüz məşğuluq burada. Yəni bizim səngər bugün burada buradır. İnan ki, gecə məsələn, neçə gecədir axı? Yəni ayın 27-sindən bu tərəfə o cəbhədə başlayan gərginlik və hücumdan sonra artıq sən özün də görürsən ki, Kanadada, Amerikada yaşayan azərbaycanlılar
hamı gruplarda deməli personal yani öz deməli accountlarından Twitter əsas Twitter və Facebook üzərindən çoxlu sayda məlumatları paylaşırlar və ermənilərin yazdığı yalanlara orada yalanlar bit elirlər. Yəni vururlar o yalanları. Mən özüm bəli, sonra adekvat dayanmadan yazıram. İngilis dilində hər yerə Amerikanlara ya o yazır, mən onun altından yazıram. O mənə götürür başqa şeyə. Yəni ermənilər də artıq başa düşürlər artıq ki, artıq uduzublar. Yəni xeyri yoxdur. Bu qəbul edin ki, siz aqressorsunuz. Qəbul edin ki, siz bizim torpaqlarımızı işğal etmişsiniz və bu gün işğala görə cavab verirsiniz. Qəbul edəsizlər ki, onlar bəli, günahsız zəhrə balalarımızı öldürən qatillərdilər. Bəli, onlar tarixə öz adlarını vandal kimi, Xocalıda qadınlarımızı zorlayıb onları öldürən, Xocalıda hamilə qadınların qarnını kəsib onların uşaqlarını öldürən vandallardılar, vəhşilərdilər. Bunu etiraf eləməlidirlər. Etiraf eləməsələr də, ola bilər həmin o vandallığı eləyən özlərini insanlıqdan məhrum etmiş insanlar bəlkə də yaşamırlar, bəlkə də ölüblər, gediblər. Amma onların o övladları mı var? Onların o qohumları, əqrabaları mı var? Onlar o etdikləri, öz qohumu əqrabalarının etdikləri vəhşiliyə görə heç şübhəsiz bir gün zaten cavab verməli idilər. Xocalıda biz ayağı yalın qaçmışıqsa, bu günləri biz onlara imkan veririk ki, onlar avtobusla qaçsınlar. Düzdür, doğrudur, təbii ki. Yəni bunu bunlar qəbul eləməlidirlər və eləyirlər də. Mən sizə deyim ki, artıq bir çoxları mən yazışmalarda çox görürəm. Artıq hiss edirlər ki, taqətdən düşürlər. Yəni yalan danışmaq nə qədər olar ki? Bu yalanın bir axırı var da, bir sonu var da. Yəni bu sən gəlib burada Amerikalının qulağına üfürə-üfürə hara qədər gedəcəksən? Amerikalı gəlsə nə edəcək ki? Də yazıblar da, mən bu gün paylaşmışdım oradakı işarət elədim. Hələ mən birini paylaşdım. Orada bəlkə yüzlərlə elə yazmışdılar ki, siz burada gəlib yol bağlamaqla, burada gəlib bizi yalandan bizi qandırmaqla şey olası şey deyil. Vətənim dardadır, demirsən vətənim dardadır. Ged vətənimi müdafiə elə. Ged Ermənistanımı müdafiə elə. Heç Amerikalılar bilmirlər Artsax zad nədir, Qarabağ. Bunlar hamısı separatist adamla, terrorçu ilə heç kəs şey ola bilməz. Sən yalandan bir iki dənə burada senatorun həm kongres üzvünə səs verəcəm deyə onları bir-biraz da puldan ciblə qoyursan, elə bilirsən ki, elə 5-3 dənə sən orada kongresdə adam 5-3 dənə söz deyəcək, ondan da sən işin düzələcək. Xeyr, heç şey zəd yoxdur. Artıq Azərbaycan evladları, Azərbaycan oğulları burada gəlib burada yerləşiblər. Yadınızda saxlayın ki, biz buradayıqsa siz burada hərəkət eləyə bilməyəcəksiniz. Biz burada olmayanda siz bu söyləri demişsiniz. Amma indi isə siz yavaş-yavaş geri gedirsiniz. Addımlarınız da geridir, həm cəbhədə, həm bu xaricdə, istənilən yerdə. Bu yalanlar parça-parça olacaq axır. Bu həm də ki, sözü güc deyir. Azərbaycan öz gücünü, torpaqlarını aldıqdan sonra, nümayiş etdirdikdən sonra, həm ölkənin reytingi qalxacaq, həm sözünün doğruluğu ispat olunacaq. Elə bugün də ispat olunur da, hansı beynəlxalq təşkilat durub deyir ki, Azərbaycan öz torpağı azad eləmə. O sözü deyən var bugün? Yoxdur. Olmayacaq da. O sərsəm bəyanat verən bəzi o dövlət başçıları da yaxşı cavab verir bizim oradakı prezidentimiz də. Sizə elə xoşdursa, bayaq da dedim. Götürün bunları, aparın öz ölkəmizdə, bəsləyərsiniz nə qədər istəyirsiniz. Mənə lazımdır. Əlbəttə bizə lazımdır. Siz Qarabağda olan ermənilər, o günü prezidentin köməkçisi hükümət mənimdə müraciət edirdi. Əgər sizi Ermənistana geri getməyə qoymurlarsa, siz Azərbaycan vətəndaşısınız zaten. Keçin Azərbaycan tərəfinə, sizə burada shelter veriləcək, yəni yerləşmə veriləcək. İsti paltar, isti yemək, dərman, narahat olmayın, bizdən sizə zərər gəlməz. Amma siz Azərbaycan vətəndaşısınız, siz niyə gelib separatçıların altında orada yaşayırsınız? Düz deyir, Azərbaycan tolerant ölkədir. Bizim heç sivil adamlarla işimiz yox. Biz Azərbaycanlı əskəri heç bir zaman əli yalın qadına, uşağa, qocaya silah çəkməz. Heç bir zaman. Bu mümkün olan şey deyil. Olmuyor tarixdə bu. Mən icazə verin, sözünüzə qüvvəti yenə verim. Azərbaycan əskəri, Azərbaycan ordusu, şərəfli ordu nəinki qadına, qocaya, uşağa, hətta təslim olan əskərə belə silah atmaz. Azərbaycan əskəri haqqı başa düşüb, qaçmağa çalışan erməniyini də tutar və öldürməz onu.
Erməni o erməni ki, videolardan görürük. Öz əskərlərinin əlini, tankistlərinin əlini rola bağlayırlar, qandallayırlar. Və deyir ki, ölənə kimi sən bunu tankına gedəcəksən. Öz əskərlərinin ayağını o posta bağlayırlar dəmirlərə ki, ölənə kimi sən bu posta gedəcəksən. Azərbaycan əskəri isə həmin o postlarda tutduğu erməniləri öldürərdi də. Öldürmədi. Dünyaya nümayiş etdirdi ki, biz nəinki qadına və uşağa, hətta bütün ermənilərə, bizimlə, bizim qadınımızı, körpəmizi qıran ermənilər var, hansı ki, özünü tanımazlar. Onlara belə şans verir ki, yaşasınlar. Amma onlar da öz təslimatlarını boynlarına alacaqlar. Onlar da haqqın Azərbaycan tərəfi olduğunu boynlarına alacaqlar. Mən haşiyədən kənara çıxıb Azərbaycan Respublikasında bu günləri belə deyək də, həmişə deyirlər ki, Mayıs Bərdixanov, əgər səhv deyirəmsə, üzr istəyirəm soyadını. O ön cəbhədə, onun kimi generallarımız ön cəbhədə, Hikmət Hacıyev cənabları kimi siyasətçilərimiz də bizim siyasi arenada Azərbaycanın adını ən yüksəyə çatdıran şəxslərdirlər. Onlar Azərbaycan tarixində adlarını silinməz izlərlə yazırlar. Mən çox qürur hissi duyuram. Mən buradakı WhatsApp qruplarında da Azərbaycanlıların, Kanadada yaşayan Azərbaycanlıların olduğu qruplarda da həmişə vurğuluyuram. Nə yaxşı ki, Azərbaycanın Hikmət Hacıyev kimi savadlı, hazır cavab, təmkinli bir siyasətçiləri var, gəncləri var. Bu çox qürur verməkdədir. Çünki dünya artıq Hikmət Hacıyev kimi gəncləri dinləməkdədir. Dünya artıq onun kimi potensiallı insanların, intellektual insanların fikirlərinə böyük hörmət bəsləməkdədirlər. Azərbaycan Respublikasında ümid eləyirəm ki, öz ölkəmizdə də bu cür savadlı kadrlar daim gözə çarpacaqdır. İstər Emil Əmirullayev kimi təhsil nazirlərimiz olsun, istər digər vəzifədə olan savadlı gənclərimiz olsun. İnşallah köhnə kadrlarımız yenilənlə əvəz olunacaq və daha potensiallı insanlar gətiriləcək və qeyd-rəsmi məlumatlara görə ölkəmizin də içərisində, ordumuzun da içərisində bəzi insanlar var ki, ordumuzu belə deyək də, bir növ sanki geriyə aparan bir insanlar var ki, onların da vəzifələrindən azad olunmağı xəbərlərdə gəlir. Hansı ki, buna mən şəxsən sevinirəm bir Azərbaycanlı olaraq. İnşallah həmin insanlar əvəz olacaq insanlar generallarımız Polad Həşimov kimi bu gün ürəyi Azərbaycanla döyünən özü Azərbaycanda belə deyək də, şəhadətinə qovuşsa da onun davamçıları var, mərd Azərbaycan oğlanları. Onlar da həmin o Azərbaycanın irəliləməsinin qarşısını alacaq, almaq istəyən insanların yerini gələcəklər və Azərbaycan öz haqq səsini bərpa eləyəcəkdir. İnşallah, inşallah ki, elədir və biz ordunun gələcək gün bə gün artan zəfərlərini gözləyək. Və sənə də minnətdaram qardaş, bugün bazar günü olmağına baxmayaraq biz çıxdıq və sevinç hisslərimizi bölüşürük bugün və həqiqətən qürurumuzdur ordumuzun zəfərləri və yəqin ki, bu yaxın günlərdə daha iri qələbə sevinçlərini qeyd edə biləcəyik bu ekranlardan. Sənə də xoş gün arzulayıram. Çox sağ ol qardaşım, minnətdaram Samir. Həqiqətən bu günləri o həmişə Novruz bayramı olanda deyirdilər ki, küsürlər də barışsın. Yeni il gələndə deyirlər, Dünya Azərbaycanlıların həmrəylik günüdür. Sanki bugün mən o həmrəylik gününü qeyd edirəm. Sanki bu günləri mən o Novruz bayramını qeyd edirəm ki, küsürləri barışdırım. Yəni o qədər sevincliyəm ki, o qədər qəhərlənirəm. İnanın mənə, bu günə Cəbrail alındı xəbərini görəndə, yəni uşaq kimi ağlamışam. Burada Sadı bilir də, yəni Azərbaycanda yaşayan dəyərli Azərbaycanlılar bilirlər ki, bizim şəxsən öz yaşadığım ölkəni deyə bilərəm ki, bizim 8 saat fərqimiz var. Amma gecə də olsa, saat 3-4 də olsa biz yatmırıq, izləyirik Azərbaycan xəbərlərini. Təsəvvür edin, işdə belə telefondayıq ki, yuxudan dururuq əlimizdə telefonla. Yəni baxırıq ki, tək ordumuz yeni bir xəbərləri sevindirsin. Mən biraz öncə Facebook-umda da bir belə ironik bir belə deyək də status da paylaşdım ki, inşallah növbə Ağdərədən gələcək xəbər sabaha, bəlkə də bu gecə biz yatanda, saat gecə biz burada 3 olanda Ağdərənin xəbəri gələcək, Füzulinin xəbəri gələcək.
İnşallah Allah bizim müzəffər ordumuzu qorusun. Tarix yazılmaqdadır. Biz də bu tarixə bir xırda da olsa bu günkü günümüzü xüsusən qeyd edirik ki, Cəbrail bu gün alındı. Bütün Cəbraillər başda olmaqla bütün Azərbaycan xalqının gözü aydın olsun. Artıq qaçqın söhbəti Azərbaycandan yığışdırılacaq inşallah. İnşallah. Çox gözəl, çox gözəl hisslərdir. Tu həqiqətən torpaqları geri alınmış vətəndaşlarımızı da təbrik eləyək. Gözləri aydın olsun. Nəhayət ki, onlar da öz el obasına, ev eşiyinə orada buraxıb gəldikləri və dəfn etdikləri əzizlərinə qovuşacaqlar. Yəni gedib onları da ziyarət edə biləcəklər bu mənada deyirəm. Torpaqlarına qovuşacaqlar. Və digər qaçqın olmuş vətəndaşlarımıza da arzu edirəm ki, tezliklə onların da yurtları ordumuz tərəfindən alınsın və növbəti günlərdə çox güman ki, bu xəbərləri onlar da alacaqlar və hazırlaşsınlar ki, öz dədə-baba el-obalarına qayıdacaqlar. Bundan fəxarətli bir şey yoxdur. Çox sağ olun dostlar, biz izləyənlər, hamımıza təşəkkür edirik. Nəzərinizə çatdırım ki, Kanadadan Mirəli Mahmudzadə və Kaliforniyadan mən Samir sizlərlə. İstədik sizlərlə həm sevincimizi bölüşək, həm burada olan soydaşlarımızın vətənə olan borcunu necə yerinə yetirməyimiz barədə biraz sizlərə də məlumat verək. Gününüz uğurlu, xeyirli olsun. Yeni qələbə xəbərlərini gözləyirik inşallah. Hələlik dostlar, Allah'a emanet olun. Hələlik dostlar.